Bugün səhər saatlarından etibarən Heydər Əliyev Beynəlxalq Hava Limanında da sıxlıq yaşanıb. Səbəb Dövlət Sərhəd Xidmətinin pasport nəzarət sistemində problemin yaranması olub. Sistem donduğundan səhər saat 6 radələrində vətəndaşların dövlət sərhədindən buraxılmasında ləngimələr olub. Həmçinin təyyarə reyslərində gecikmələr baş verib. Daha sonra nasazlıq aradan qaldırılıb. Dövlət Sərhəd Xidmətinin məlumatına görə vətəndaşların və nəqliyyat vasitələrinin buraxılışı təmin edilib.